edilməsi üçün pasiyanlar təbəqənin Azərbaycanı tərk etməsi Azərbaycana ziyandır. Ancaq Müsavat Partiyasının üzvü əgər bütün bunlara baxmayaraq xaricə gedib buradakı təzyiqlərdən yayınmaq, buradakı təzyiqlərə görə həyatını Avropada qurmaq qərarına gəlib belə bir mövqe tutubsa, biz o adamların Müsavat Partiyasının üzvü olması barədə o adamlara sənəd vermişik. Və bu adamların sayı onlardır. Yəni 200 deyil, 200-dən azdır. Və bu adamlara biz yalnız onların Müsavat Partiyasının üzvü olmaları barədə və Azərbaycanda təzyiqə məruz qalmaları barədə sənəd vermişik ki, bu adamlar həqiqətən Azərbaycanda təzyiqə məruz qalıblar. Azərbaycanda təzyiqə məruz qalmayan bir nəfər də olsun Müsavat Partiyasının üzvü yoxdur. Azərbaycanda təzyiqə məruz qalmayan bir nəfər də olsun Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü yoxdur. Bunu hamı bilir. Az təzyiqlər var, çox təzyiqlər var, amma təzyiq altında olmayan hər hansı bir müxalifətçi, müxalifətçi jurnalist Azərbaycanda mövcud deyil, Azərbaycanda yoxdur və bu məlumdur. Müsavat Partiyası bütün bu kampaniyanı nəzərə alaraq bu məsələlərlə bağlı bir sıra ciddi mexanizmlər müəyyənləşdirib. Əvvəl onu deyib ki, Müsavat Partiyasında kiminsə, kiməsə öz mülahizələri əsasında belə bir sənəd verməsi mümkün deyil. Bunun mexanizmi var. Mütləq, əgər kimsə bu cür sənəd istəyirsə, onun hansı rayon təşkilatında olduğu müəyyənləşir və həmin rayon təşkilatı bu adam haqqında məlumatı yazır, verilən sənədlər Müsavat Partiyasının rəhbərliyinə yox, rayon təşkilatlarının sədrlərinə aiddir. Bu sənədlər bundan sonra gəlir, təşkilat departamentində yoxlanılır. Təşkilat departamentinin rəhbəri bu məsələləri araşdırır və bu məlumatların düzgün qeyd olunduğunu dəqiqləşdirdikdən sonra bu sənədi icra aparatının rəhbərinə təqdim edir. İcra aparatının rəhbəri bunu bir daha dəqiqləşdirdikdən sonra o sənədin deməli verilməsi ilə əlaqədar deməli qərar qəbul edir. Bu mexanizmi sonrakı mərhələlərdə bir qədər də mürəkkəbləşdirildi. Müsavat Partiyasının üzvü, əgər xaricə gedibsə, miqrasiya idarəsinə müraciət edibsə, ona Müsavat Partiyasının üzvü olması barədə sənəd verilmir. Yalnız miqrasiya idarəsi və ya onun vəkili Müsavat Partiyasına rəsmi sorğu göndərirsə ki, sizin belə bir üzvünüz varmı? Bu, bizə belə bir məlumatlar veribdir. Bu məlumatlar həqiqətdirmi? Biz yalnız o sorğulara cavab veririk və bu mexanizm təxminən 2 il bundan əvvəl tətbiq olunur. Bundan başqa, bundan bir neçə ay əvvəl keçirilən Müsavat Partiyasının qurultayından sonra keçirilən ilk məclisində Müsavat Partiyasının məclisi qərar qəbul edib ki, Müsavat Partiyasının 2 il üzvü olmayan hər hansı bir üzvünə belə bir arayış verilə bilməz. Halbuki bu, əslində, hüququn hərfinə və ruhuna ziddir. Çünki əgər kimsə bu partiyanın üzvüdürsə, partiyanın üzvü olması barədə arayış istəyirsə, sən o sənədi ona verməlisən, yəni hüquq bunu tələb edir. Ancaq yaranmış vəziyyəti nəzərə alaraq biz iki partiyanın üzvü olmayan adama partiyanın biletinin, partiyanın üzvü olması barədə arayışının verilməsini qadağan etmişik və bu məsələlərlə əlaqədar Müsavat Partiyası Məclisinin qərarı var. Xaricdən bura deməli sənədlərin gəlib xaricdə yaşayan müsavatçıların Müsavat Partiyasına qəbul olunması ilə bağlı kampaniya aparılır, təbliğat aparılır. Bu Müsavat Partiyasının nizamnaməsində göstərilir. 90-cı illərin əvvəllərində Müsavat Partiyasının nizamnaməsinə belə bir müddəyə daxil edilib ki, xarici ölkədə yaşayan Azərbaycan vətəndaşının Müsavat Partiyasının üzvlüyünə qəbul olması mümkündür. Ancaq onun qəbulu, xaricdə yaşayan Azərbaycanlıların qəbulu, Müsavat Partiyasının təxminən 20-25 il bundan əvvəl qəbul olmuş nizamnaməsinə görə fərqli prosedurla həyata keçirilir. Müsavat Partiyasına rayon təşkilatının özəyi, rayon təşkilatının idarə heyəti, Müsavat Partiyasının divanı üzv qəbul edə bilər. Bunun üçün zəmanət verilməsi tələb olunur.